çekiliş yapardığımız bağ ver sahasındaki bağımızdı. Burası 5 hektardı. Haradasa burada da 1-5 ton arasında bizde məhsul olacak. İndiyə kimi de 10 tonundan yuxarı məhsul yığmışıq. Haradasa məhsulümüz de 40-50 ton nəzərdə tutmuş. Yanvarın axırı, fevralın əvvəlində yetişir bu meyvələr. 3-4 dərəcə şaxtaya bu dözür meyvələrimiz. Hal-hazırda da bu sağlam meyvədir. Gecə də şaxta olub, dağlarda da qarı görürsünüz. Meyvələr sağlam dalında. Bağlamın sitrus sortlarımız xəstəlik və zərərvericilərə qarşı çox davamlıdır.